Salam dəyərli izləyicilər, Səngər TV efirdədə studiyada mən Aqil Avuşov. Verilişimizin bugünkü qonağı Qazaxıstanda yaşayan iş adamı Sakin Ağayı və qazi jurnalist Nəsimi Şərəfanlı. Hər ikiniz xoş gəlmişsiniz studiyamıza. Dəyərli tamaşaçılar, dəyərli izləyicilər, həmişə verilişlərdə çalışırıq deyək ki, iş adamları Azərbaycan dövlətinin aparıcı gücləri, yəni iş adamı hər 1000 nəfərdən, həm 100 min nəfərdən bir iş adamları Azərbaycanda fəaliyyət göstərənlərdən söhbət gedir. Hər adamı misal çəkmək düzgün deyil. Bunlar elə bil ki, dövlətin o aparıcı, onu necə izah edəyim iqtisadi terminlərdən, yüzlərlə, minlərlə insana iş yeri açırlar. Yəni biz həm jurnalist, həm vətəndaş olaraq borcumuz bunları qorumaqdır. Əlbəttə, başda dövlət babı olmaq şərti ilə, amma Azərbaycan reallıq necədir? İndi iş adamının öz dilindən səsləndirdiyi fikirlərə baxacaqsınız, şikayətə baxacaqsınız, görəcəksiniz ki, biz nəinki bu iş adamlarına dəstək veririk dövlət olaraq və həm də biz mani oluruq, həm də hansı səviyyədə indi çox hörmətli Sakin Ağayı danışacaq və sizlər qulaq asacaqsınız və mən dinləmişəm, söhbət etmişəm, təəssüfləmişəm. Buyurun, xaiş edirəm, şikayətiniz nədən ibarətdir deyin və dəyərli tamaşaçılar, xaiş edirəm, verilişinizi bəyənin, paylaşın və rəy bölümündə suallarınızı yazın, fikirlərinizi bildirin. Çox sağ olun söz verdiyinizə görə. Biz artıq bu məsələni mətbuatda, elə sizin də internet dilimizdə işıqlandırmışıq. Yəni, qabaqlar mən işıqlandırmışım ki, ağ müqavilə ilə, bu ağ müqavilə çərçivəsində Pirallaha rayon məhkəməsi Əkrəm Qəhrəmanov bizə qarşı qərar çıxardıb. Mənə və ailə üzvlərimə qarşı qərar çıxardıb ki, güya mən hansısa İbrahimov Fikrətə borcumuz var. Məsələ nə idi? Onu da qısa xatırladım, hərçən ki, demişəm, yəni təşrarlıq olsa da. Bu İbrahimov Fikrət, biz Qazaxıstanda yaşırıq, orada çalışırıq, durub gəlmişdi, bizimlə ortaqlıq eləmək istədi, bizdən bir dənə əmlak aldı, zavod aldı bizdən və söz verdi ki, bu zavodun pulun 2014-də olub, 2014-ün sonuna qədər ödəyəcək. Zavodu aldı, başqasına satdı, ancaq bizim pulu ödəmədi. Biz verdik bunu sivil qaydada, məhkəməyə Qazaxıstanda, Qazaxıstan məhkəməsi. Qərar çıxardı ki, həmin İbrahimov Fikrət, bax bu da həmin Qazaxıstan məhkəməsinin qərarı, bizə olan borcu ödəməlidir. Bu məhkəmə aktının icrasından yayınmaq üçün o qaçdı gəldi Azərbaycana. Azərbaycanda bizə borclu olan adam, indi biraz sonra deyəcəm nə adamdır, daha doğrusu oğru, gəlir bir dənə Pirallaha rayon məhkəməsində bir dənə adam tapıb onunla sövdələşir və bu müqavilə əsasında, ağ müqavilə əsasında bizə qarşı şey çıxardır, borç çıxardır ki, güya İbrahimov Fikrət bizə qabaqcadan pul verir ki, biz ona 698 min pul verib ki, güya biz ona metal verəcəyik, biz pulu almışıq, ona metal verməmiş. Bax, bu müqavilə əsasında da Pirallaha rayon məhkəməsi qərar çıxardır ki, biz o pulu ona verək. Pirallaha məhkəməsində qərar çıxarılarkən sizin tərəfindən, şirkət tərəfindən kimsə orada iştirak edir mi? İş doğrası ki, heç kim iştirak edir. Məhkəmə gizlin keçirilir, nə xəbərdarlıq olunur. Ümumiyyətlə, Pirallaha rayonla bizim heç bir aidiyyətimiz yoxdur. Bu barədə mən demişəm. Bu tərəf Pirallaha rayonla qeydiyyatdadır. Yox, heç kimi. Hansı əsasdan Pirallaha rayonda baxılması hüquq baxımdan izah olunur mu? Yox, yox. O Pirallaha rayon məhkəməsinin hakimi çox yaxın ki, bu oğrunun Fikrət İbrahimovun dostudur, tanışıdır. O ilə sövdələşir. Təsadüfən seçilən bir məhkəmə istansı. Bəli, heç bir patşudnus var da, heç bir şeyə uyğun gəlmir. Nə hadisə baş verən yer, nə tərəflərin hər hansı bir qeydiyyatı ora... Heç bir uyğun deyil. Yəni, bütün məhkəmə hüquq qaydalarının pozulmasıdır da bu. Bizə xəbərdarlıq eləməyib, patşudnus pozulub, yəni bizə aidiyyatı olmayan məhkəmədə gizlin şəkildə
ağ müqavilə ilə qərar çıxardıblar. Bunlar hələ məsələnin bir hissəsidir. Bu göndərilib icraya, bu məhkəmə qətnaməsi icraya göndərib. Həm Qazaxıstana, biz orada yaşayırıq deyənə ailəmizlə, həm də Azərbaycanda icraya verib. Qazaxıstan məhkəməsi baxıb, tanıyıb, saxta da olsa dövlət adından verildiyi üçün verib icraya. Qazaxıstan icraçıları, məhkəmə icraçıları bunu icra edib, rəsmi olaraq dövlət adından göndəriblər bizim Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyi həmin qərarı, bax bu qərar verdi ki, artıq Pirallahı rayon məhkəməsinin aktığı qərarı Qazaxıstanda icra olundu. Baxın, dəyərli tamaşaçılar, iş adamının başına gətirən müsibətlərə baxın. Yəqin ki, 1 milyon 250 min dollar söhbət gedir və 550 min dollar da onun sizə borcu var. Hələ bu azmış kimi də Pirallahı məhkəməsində saxta sənədlərlə bunun özü bir cinayətdir. Yəni, bu Qazaxıstan məhkəməsinin icra eləmədiyinə görə o artıq axtarışdadır. Azərbaycan Respublikasına neçə dənə müvafiq qurumlara şeylər göndərilib ki, yəni bu adam axtarışdadır, onu tapın, cəlb edin də, baxın, görün nə buydu sənəd. Yəni bu Fikrət İbrahimov dələduz kimi, dələduz olaraq axtarışdadır. Qazaxıstan dövlət tərəfindən. Bəli, Qazaxıstan dövlət tərəfindən və o da rəsmi olaraq görürsünüz, Azərbaycan dövlət orqanlarına göndərilib ki, bu adam tapılsın. Bu da işin bir tərəfidir. Yəni, Qazaxıstanda bu iş icra olunandan sonra biz Azərbaycandakı icra orqanına, Yasama rayon icra və probasiya şöbəsinə deyirik ki, bu qərar artıq icra olunub. Buradakı işə xitam verin. Biz 2 il onunla uğraşmışıq. Keçən dəfəki görüşümüzdə biz onu danışdıq ki, Yasama rayon icra şöbəsi bunu xitam vermir də, icra olunmuş işi, elə bil ki, bir də bizdə məcbur elər ki, təzədən bir də icra edək, bir də icra olunsun. Bir dənə məhkəmə qərarı bir dəfə icra olunur. 2 il bu ilə uğraşdıq. Yəni, bütün məhkəmə istansiyalarından keçdi bu. Nə deyirdi? Qarşı tərəf deyirdi ki, güya ki, bu qərar Azərbaycanda məhkəmə tərəfindən tanınmalıdır. Ancaq Azərbaycan dövləti adından qərarın icra olunması qərarı. Bəli, bəli. Ancaq Azərbaycan dövləti adından verilmiş məhkəmə qərarı icra olunub. Və bizim xahişimizlə, Azərbaycan dövlətinin xahişi ilə icra olunub. Qarşılıqlı müqavilə əsasında. Onun tanınmasına nə ehtiyac var? Rəsmi olaraq Azərbaycana göndərilib, Azərbaycanın Ədliyyə Nazirliyi də onu da göndərib icra şöbəsinə. Və bütün bu məsələ həm rayon məhkəməsində, həm apellyasiya məhkəməsində, həm də Ali Məhkəmə öz təsdiqini tapdı. Və Ali Məhkəmə öz qərarında dedi ki, bunun tanınmasına heç bir zərurət yoxdur, bu iş icra olunub. Və Yasamal rayon məhkəməsi işə xitam verir. Yasamal rayon icra şöbəsi. İcra şöbəsi işə, icra olunub, açıq Qazaxıstanda icra olunub, işə xitam verir. İndi bu adam, Fikrət İbrahimov alıb Yasamal rayon icra şöbəsindən şikayət yazır ki, düzgün xitam verməyib. Xitam verməməli idi. Və yenə də Pirallahı məhkəməsi. Yenə də Pirallahı məhkəməsi. Ora bir şeytan yuvası da, ora gələnlər də, nə bilim, onları hakimiyyətləndirmək olar. Üzrəm, sakin mənim, Pirallahı məhkəməsinin qərarının icrası niyə Yasamal icra şöbəsinə tapşırılıb? Hə, icra gedir yaşayış yerinə görə. Kim? Cavabdə hansı rayonda icra? Təxmin elədim ki, ona görədir. Heç bir əsas olmadan Pirallahı olduğu halda, amma qərarın icrasında artıq yaşayış yerinə. O düzdür. Yox, düzdür, amma Pirallahı da baxılması. O Pirallahı da baxılması qanunsuzdur. Ancaq icrası aydındır. Sakin mənim, bir dənə sual verirəm sizə. Qazaxıstan hökumətinin, dövlətin Azərbaycana bu adamın cinayətkar olması və axtarışı ilə bağlı sorğular var. Bizim dövlətdən ora hansısa bir cavab göndərilmi? Sizin məlumatınız var mı? Yoxdur, heç bir cavab yoxdur. Məndə olan məlumata görə güya ki, həmin oğrunu tapa bilmirlər. Amma hal-hazırda şəhərdən... Hal-hazırda da burada da yaşayır da heç bir itib eləmir. Yəni, həki şəhərdə də, hətta məhkəmələrdə iddiaçı qismində... Ay, sağ ol, iddiaçı qismində şikayət edir. İndi bu ən şey odur ki,
Əvvəllər Əkrəm Qəhrəman olub şeydə, indi başqa bir dənə Tərvan Əkbərov gəlir. Tərvan Əkbərov başqa məhkəmənin verdiyi qərara protiv də, ona qarşı, apellyasiya məhkəməsi və Ali məhkəmənin verdiyi qərara qarşı qərar çıxardır. Yasamal rayon icra şöbəsinin qərarını ləğv edir. Bütün göstərilən şeylər, o ki göstərir, çünki onu tanımaq lazımmış o qərarı. Alıb Qazaxıstan məhkəməsinin, Qazaxıstan icrasının xırdalayır ki, bunun necə, onun ixtiyarı yoxdur. Qazaxıstan icra şöbəsinin verdiyi qərardan şikayət verib İbrahimov Fikrət 3 məhkəmə istansiyası Qazaxıstanda öz qüvvəsində saxlayıb ki, icra düzgün olub, hər şey öz qüvvəsində saxlanılıb. Qazaxıstan icra məmurunun verdiyi qərarı Azərbaycan baxa bilməz. Onun ixtiyarı yoxdur, o kimdir ki? O isə onu qarışdırmaq istəyir, onun nəvim hesabatına qarışmaq istəyir. Bir sözlə, yəni bu Tərlan Əkbərov kimdirsə nə ölkənin ümidini düşür, nə qanunları düşünür, nə apellyasiya məhkəməsini düşünür, nə ailə məhkəmənin verdiyi... Çox maraqlıdır, Yasamal rayon icra şöbəsinin qərarı ilə bağlı planlaşdırı, birinci məsələni bildik, birinci qərarı bildik. İndi icra şöbəsinin qərarı ilə bağlı planlaşdırı məhkəməsində qərara baxılması necə izah olunub son məhkəmə qərarı? Ya planlaşdırı məhkəməsi hansı əsasla Yasamal icra şöbəsinin qərarına bağlı? Məhkəmə aktı Pirallahı rayon məhkəməsi tərəfindən verildiyi üçün onun icrası ilə bağlı olan şikayətə də həmin məhkəmədə baxılmalıdır. Birinci dəfə qarşı tərəf şikayəti vermişdi Yasamal rayonuna. Yasamal rayonu dedi ki, məhkəmə aktı Pirallahı rayon olduğuna görə onun icrasına dair şikayət də o məhkəmədə baxılmalıdır. Onu baxılsın. Biz ona bütün dəlilləri göstərmişik. Bütün Ali Məhkəmənin bu barədə, bax, burada hamısı yazılır. Ali Məhkəmənin bu barədə qərarı var. İstəyirsiniz, bax, onu bildirin. Bir də Nəsim Bəli, burada yazıb ki, Yasamal rayon icra şöbəsi xitam qərarında Qazaxıstan Respublikası Aktau şəhəri icra idarəsi özəl icraçı Axanov Serik Axanov üçün 03.03.2020-ci il tarixli qanunu qüvvəyə minmiş qərarına və Ali Məhkəmənin 21.12.2021 tarixli 202-64-61-2021 sayılı qərarına istinad edərək icra işi üzrə icraata xitam vermişdir. İndi təxminən belə çıxır ki, Pirallahı Məhkəməsi əslində Yasamal icra şöbəsi yox, Ali Məhkəmənin qərarına etiraz olaraq işə baxır. Yəni, ona qarşı. Ali Məhkəmənin bu haqda qərarı var da. Qərarı var. Ali Məhkəmənin qərarı var. Baxın, deyə Ali Məhkəmənin qərarı. Baxın, hamısın, baxın, burada da qeyd eləmiş üsarın. Mən göstərim, baxın. Və iş də icraata qəbul olunub. Mövqi, bax, görürsün, hamısın yazılıb. Sakin mənim, iş icraata qəbul olunub Pirallahı Məhkəməsində. Pirallahı Məhkəməsində icraata qəbul olunub, Pirallahı Məhkəməsinin hakimi Tərlan Əkbərov da qərar verib. Artıq biz həmin Pirallahı rayon məhkəməsindən apellyasiya, bax, apellyasiya... Hətta qərar da verilib. Bəs söhbət ondan gedir ki... Qərar verilib ki, iş yəni... Ləğv edib. İcranı ləğv edib. Yəni, icranı ləğv edib, nə baş verməyə? Bu qərar ikinci dəfə icra olunmalıdır. Onun fikrincə elə, mən anlamaq olmur axı bir məntiq. Qərarda o göstərilibmi? Qərarda göstərib ki, güya ki, Qazaxıstanda icra olunması məsələsi tanınmayıb Azərbaycanda. Ali Məhkəmənin dedik, qərarı var ki, onun tanınmaya ehtiyacı yoxdur və bütün prosedur qaydalar keçib. Yəni, bütün prosedur qaydalar, yəni, orada icra olunması Azərbaycan dövlətinə rəsmi olaraq daxil olub və müvafiq instansiyaları keçib Ədliyyə Nazirliyinə, icra şöbəsinə, icra şöbəsindən də Pirallar Məhkəməsə göndərilmək üçün informasiya verilib. Hamısı olunub, bütün prosedur qaydalar gözlənilib. Onun tanınması üçün hər hansı bir prosedur yoxdur. Sakin mən, bu hakimlərin, məhkəmə orqanlarının, ya Ədliyyə Nazirliyinin, icra şöbəsinin, xırda məmurlarının bu kimi qanunsuzluqlarına başa düşdü. Uzun müddətdir bu məsələni gündəmə gətirirsiniz və belə deyək də, istər Azərbaycan üçün, istər Qazaxıstan üçün sıradan bir iş adamı deyilsiniz. Ortada böyük məbləğdən söhbət gedir. Azərbaycan dövlət orqanları olaraq
hər hansı bir reaksiya, hər hansı bir münasibət olub mu bununla bağlı? Çox təəssüflər olsun ki, yox. Sadəcə çox ayıb gəlir insana da. Bizə gülürlər axı orada, Qazaxıstanda. Ay qardaş, sizin hakimlər orada nə ilə məşğul? Qanunlarla bu işə baxırlar, yoxsa öz istəkləri ilə, nə bilim, kimi ilə gəldi, cinayət əlaqəsində gedirlər, kiminsə xaricin yerinə edirlər. Bir dənə oğrunun dediyi ilə oturur. Biz deyir, onu axtarışda deyirik ki, bu oğrudur, cinayətkardır. Siz onunla cinayət əlaqəsində gedib, onun istəkləri... Cinayətkar məhkəmə instansiyasına müraciət edir. Edir, yəni, bəli. Axtarışda olan şəxs hakimin qarşısına çıxırlar. Bəli, bəli. Çox yəqin ki, onun arxasında bir adam var, ancaq qanunlar da işləməlidir axı. Bu hakim rəsmi olaraq rəy verirsə, qərar çıxardırsa, hansısa bir qanuna meşə qanununa idarə edir o. Necə şey edir? Yaxşı, tutaq ki, fikrəti də fikrəti bilə hesab edir ki, o cinayətkar deyil. Məhkəmənin, ali məhkəmənin çıxardığı qərara qarşı sən necə qərar çıxarda bilərsən? Prinsipda xarakter daşıyır. Artıq bu məsələyə ali məhkəmə rəy verib. Sən ona qarşı necə çıxarda bilərsən? Yəni sən Allahsan, sən nə dövləti sayırsan, nə yuxarı instansiya məhkəmələri sayırsan, sən kimsən? Yəni bu qanunsuz da olsa, ortada icra olunmamış məhkəmə qərarı varsa sizin adınıza, yəni də deyirəm qanunsuz da, onda sizin vətəndaş olaraq, istər Qazaxıstan vətəndaş olsun, istər Azərbaycan fərqi yoxdur. Yəqin müəyyən məhdudiyyətlər də qoyulub sizə qarşı. Və heç də orası ki, mənə məhdudiyyət, mən artıq 4 ildir öz işimə, ailəmin yanına gedəmirəm. Qazaxıstana gedə bilmirəm. Mənim çıxışıma məhdudiyyət qoyublar. Güya ki, mənim bir öhdəçiliyim var burada, mənim borc öhdəçiliyim var. O adına mənə məhdudiyyət qoyulub. Və söhbət də ondan gedir ki, gör, yüzdən çox ancaq Azərbaycanlı bizim şirkətdə işləyir. Hamısı qalıb çöldə. Bir dənə oğrunun ucbatından hər şey qurban verilir. Bəs, Sakir müəllim, o məhkəmə, sənədlər qalsın qırağa, hakimlər qalsın qırağa, konkret olaraq bunun arxasında kim dayanır ki, bir şəxsə görə Qazaxıstan dövlətinin Azərbaycana verdiyi suallar, sorğular cavabsız qalır? Doğrusu biz hindiyə qədər düşünürdük ki, Ədillər Nazirliyinin orqanları. Çünki 2 ildən artıq müddət idi ki, buradakı icraya xitam vermirdilər. Biz də düşünürdük yəqin Ədillər Nazirliyi. Ancaq Ədillər Nazirliyi öz işini gördü, icraya xitam verdi. Burada mən, Ali Məhkəmənin qərarı var. Burada mən ancaq korrupsiya elementi görürəm, rüşvətxorluğu görürəm. Tərlan Əkbərovun çıxardığı qərar heç bir çərçivəyə çıxmır. Mən başqa şey görmürəm burada. Çünki Ədliyyə Nazirliyi öz mövqeyini qoyub ortalığa, o şeyə icraata xitam verib. Burada ancaq rüşvətxorluq görürəm. Bunlardan da şikayət kəsim əlim, məhkəmə Ali Şuraya... Orada Ali Məhkəmənin qərarı var da, kimə şikayət eləmək? Yox, indi biz şikayət vermişik Bakı Apeliyasiya, 25-də də şey olacaq. Məhkəmə Hüquq Şurası o işləyə... Yox, Pirallahın növbəti qərarına Apeliyasiyaya şikayət verilmə. Sakin mən, bu müddət ərzində siz Qazaxıstan vətəndaşısınız da? Yox, mənim Qazaxıstanda yaşayan Azərbaycan vətəndaşı. Yəni, mənim orada yaşamamışam. Bu müddət ərzində Qazaxıstan səfirliyi ilə hər hansı bir ünsiyyətiniz, yaşanan problemlə bağlı söhbətlər? Bəli, Qazaxıstan səfirliyinin nümayəndəsi dəfələrlə icra orqanına gəlib ki, Qazaxıstanın icrası var. Siz bu adamı niyə saxlayırsınız? Mənim tərəfimdən Qazaxıstan hökuməti gəlib ki, siz bu adamdan nə istəyirsiniz? Səfirliyini sən notada göndərib bir dəfə. Not, Azərbaycan hökumətində notada göndərib. Yəni, mən başa düşmürəm də bu, nə qədər şey olarsa, biz ölkənin adına bu qədər ləkəni bir dənə uğruya görə niyə getməli? Fikir də İbrahimov uğrudur və axtarışdadır. Cinayətkar qismində axtarışdadır. Bax, buna görə dövlətin adına bu qədər ləkə niyə getirməliyik biz? Anlaya bilmirəm. Əvvəldən siz tanıyırdınız, Alqı-satq olmamışdan qabaq? Yox, o özü gəlmişdi mənim yanıma ki, mənimlə ortaqlıq eləmək istəyir. Mən onu tanımamışam, özü gəlib məni tapmışdım. Azərbaycan vətəndaşıdır. Bəli, Azərbaycan vətəndaşıdır. İndi planlarınız nə olacaq bundan sonra? Valla, bu bizim şikayəti vermişik, son şikayətimizi vermişik Bakı Apeliyasiya Məhkəməsinə və Fuad Talşinskinin icraatında olacaq, 25-i baxılacaq. Əgər burada da, yəni, həmin oğrunun xeyrinə qərar verilsə,
təmin eləməsə bizim cəhətimizi bir dənə intihar cəhdi. Özümüzü gərək də növü töküb öldürək də. Nə qayrı ümumi bir şey deyəmir. Bəri başlayan biz də buradan elan edirik. Aidiyyət orqanlara, hüquq mühafizə orqanlarına, hamıya. İndi bax, buradan bu ifadə səsləndi. Ələ 25-nə qədər vaxt var. Nəinki bizim efirimizdə, bütün mətbuatda, sosial şəbəkələrdə öz etirazını bildirir. Və əlində də əsas var ki, Qazaxıstan hökuməti bu adamın axtarışda olması və cinayətkar olması ilə bağlı Azərbaycan dövlətinə sənəd göndərir, soru göndərir, soru da cavablanmır. İndi aidiyyatı orqanlar yəqin ki, bu iş adamının müraciətini araşdırmalıdır və məsələnin həllinə nail olmalıdır. Çünki Qazaxıstanda bütün iş adamları, Rusiyada bütün iş adamları bilir ki, Azərbaycanlı sakin Ağayevin başına belə bir müsibət gətirir. Azərbaycan hökuməti, Azərbaycan hakimiyyətində təmsil olunan məhkəmə hakimləri. Məhkəmə hakimləri, iri ranglı məmurlar və ona görə də bu günləri Azərbaycan diasporası bu gündədir. Ki iş adamıdır. Qazaxıstanda sabah bir Azərbaycan mədəniyyət sahəsində iş görə bilərdi, maariflənmə mövzusunda işlər apara bilərdi. Adamı 4 ildir saxlamışsınız yollarda, hələ boğazmış kimi pulunu da əlindən alıbsınız. Özün də imkan vermirsiniz, geçsin, işi genişləndirsin. Bax, yəni biz sizə elan edirik aidiyyatı orqanlar, sonra bəzi efirdə olan jurnalistlər kimi o qazinin intiharı ilə bağlı problemi həllin qoyursa bir qırağa, kim bunu çəkib? Bax, bir çəkmişik efirə veririk. Adam o həddədir, söhbət o maliyyədən, puldan getmir. İnsanı iş adamı kimi yığıbsız, əsəblərindən deyil, hirsindən deyil. Adam pulun ala bilmir, məhkəmə, Ali Məhkəmənin əleyhinə gedir Pir Allahı. Pir Allahın da yəqin, Nəsim Məli, Pir Allahın sözü bəqəs, yəni o mənada məhkəmənin olsa onlarda. Bu qədər də belə getsə, Allahsızlıq anlamına gələcək. Rayon olmasa da məhkəməsi Allahsızlıq. Şeytan yuvasıdır da orada. Öyle bir sonra, o abdan utanın, Pir Allahın sözündən utanın, ayıbdır. Bir məmurun ucbatından o tarih reaksiyonumuzda, qrammatikamızda elə sözlər var, insanların beyninə şübhə ilə yanaşır, Allah sizin beyninizi qırsın. Amma bu məhkəmə hakimlərin, yəni bu, bəlkə də siz də bilirsiniz, kimlər var burada, oyunda kimlər var? Hal-hazırdakı etapda burada rüşvətxorluq görsənir. Başqa bir araşdırın, çünki bir əsas olmadan qərar çıxardırsa, Ali Məhkəmənin verdiyi qərara qarşı qərar çıxardırsa, burada ancaq rüşvətxorluqdan gedir. O uğurumu da biz tanıyırıq. Onun hansı yuvanın quşudur biz bilirik, o hangi nə yollarla iş görür. Əkrəm Qəhrəman o da həmin yoldan çıxarmışdı. Bu Tərlan Əkbər o da həmin yoldur, eyni yoldur, eyni dəstəxətdir, eyni şeytan yuvası. Yoldan çıxartmış deyəndə, yəqin ki, Avropada, İngiltərədə, ya Qazaxıstanda da hakimə rüşvət təklif olunur da, bu hakimin özünün rüşvətə meyli varsa, Bizim tanımıram, bu Tərlan müəllim var, bu savadlı hakimdir. Bu Xəzər rayonunda mən bunu bilirdim, səhv eləmirəmsə. Elə Xəzər rayonundadır, Pirallaya da o baxır. Xəzər rayonunda, savadlı və adında da bir qeydi qallıq mən eşitməmişəm. Amma hər halda ola bilsin ki, o Tərlan müəllimə də ən yuxarı rangda kimsə zəif. O da ola bilər, hə. Mümkün olan şeydir, ya tapşırıqla da, ya qarabıcaq. Rüşvət qalma qalında mən eşitməmişəm, belə savadına görə haqqımda eşitmişəm ki, savadlı... Tapşırılsa da axır bir qanuni şey çıxartmalı, bir don giyindir. Don giyindirəmirsən, siz zamanda nəcə Ali Məhkəmənin çıxardığı qərara qarşı nətərsən, yerli rayon məhkəməsi qərar verir. Bu necə ola bilər? Dünyanın heç ara, heç bir praktikada belə bir şey yoxdur. Oradan o səsdir ki, yəni bir rayon məhkəməsi, belə deyək də... Ali Məhkəmə verdiyin qərara qarşı... Onu o tərəfə qoyaq. Bir dövlətin və belə deyək də, Asiyanın Rusiyadan sonra ərazicə ən böyük dövlətinin qərarlarını da heç alır və Azərbaycan dövlətinin də ən yüksək hüquqi instansiyası olan Ali Məhkəmənin qərarını heç alır. Ali Məhkəmənin qərarını heç alır. Pirallahı məhkəməsi azad iqtisadız onlarda, yəni kimsə gəlib... Elə bir şeydir ya ora, elə bil ki, hə. Biz burdan səslənirik aidiyyatı orqanlara. Ayın 25-də məhkəmədir, düzdür. Biz də iştirak edəcəyik həmin məhkəmədə. Mən burdan həmkarlarımı səslənirəm, jurnalistlərə səslənirəm ki, nəzarata götürür ki, ən azı bir iş adamının hüququnun bərpası o deməkdir ki, Azərbaycan daxilində və xaricdə iş adamlarına bir özünə güvən,
hissi olunur da, yani bir güven hissi olunur. Uzun zamanlardır Azerbaycan'a, bak Rusya'dan, Kazakistan'dan, diğer yerlerden gelip burada iş gören iş adamları, Eldar Mahmudov'un zamanında böyle təziklere məruz kalıp, ama o zaman hiç böyle bir öz başarılı. Böyle bir öz başarılı, vallahi. Çimensiz deyirsən, hiç deyir ki, rast gelmemişim bu dərəcədə. Öyle ki, Azerbaycan kanunları bu saat avtopilotda. Böyle gedir, yani avtopilot koyuplar 100'e, 120'ye gedir özü için bir maraq. İndi Nesim Bey'im, daha siz hem de tecrübeli jurnalistsiniz. Siz ne meslek ediyorsunuz? Avropa mahkemeleri, ne bileyim? Hazırda ortada, yani sakin memnun hüquqların, pozulan hüquqlarını vətəndaş kimi, iş adam kimi qırağa koyuram. Ortada Azərbaycan dövlətinin nüfuzu, imici, yani Azərbaycan dövlətinin, belə deyək də, dövlətdir yoxsa oyuncaq bir qurumdur deyə bir tandemi var. Yani bir hakim, istir rüşvətlə olsun, istir tapşırıqla olsun, bir hakim bir dövlətin qərarını heç alırsa, öz dövlətinin ən yüksək hüquqi instansiyalardan birinin qərarını heç alırsa, Azərbaycanda vətəndaşların bütövlükdə təhlükəsizliyi və insan olaraq yaşaması sual altındadır. Ona görə bunu eşidən bilən Azərbaycanın hüquq sistemində, ədliyyə və məhkəmə sistemində olan şəxslər hər halda bir düşünməlidir ki, indi sakin müəllimin situasiyasından Azərbaycana sabah gəlib, xüsusilə Qarabağa sabah gəlib investisiya qoymaq istəyən hər hansı bir iş adam baxanda mən hansı ölkəyə gedirəm deyə düşünüb yoldan qayıdacaq. Və bu bir şəxsə dəyən 1 milyon 500 minlik ya falan qədərlik 2 milyonluq bir ziyan deyil. Azərbaycan dövlətinə dəyən trilyonlarla, milyonlarla ziyandır və bunu nəzərə almalıdırlar. Ya da ki, dövlətin başında duranlar dövlətə bu qədər ziyan vuran düşmənləri tapıb ortadan qaldırmalıdır. Və biz verilişin həm də əsas tərbiyəvi əhəmiyyəti olur ki, yəni bugün mən buradan açıq elan edirəm ki, Azərbaycan imici və Azərbaycan qanunları, ona olan münasibət, dəyər, ümumiyyətlə, qanun imicimiz girov götürülüb bir qrup məmur tərəfindən, korrupsiyonerlər tərəfindən. Amma hansı məmurlar tərəfindən, kimlər tərəfindən girov götürülüb, bu da yenə aidiyyəti orqanların işidir. Axtarsınlar, tapsınlar. Və amma bizim dediyimiz halda ortalıqdadır. Deputatlara müraciət etmişsiniz mi? Yani bu işin müdafiəsi ilə bağlı, hüquqlarınızın müdafiəsi ilə bağlı. Yani ölkəmizin 11 aparıcı hüquq müdafiəçisi bu barədə öz qərarını verib. Rəsmi sahib şey olaraq müraciət edilib. Müraciət olunub. Mən özüm də müraciət eləmişəm. Hüquq müdafiəçiləri də bu biabırçılığın arada qaldırılması barəsində. Yox, bilirsiniz sakin mənim, situasiya necədir? Əgər Qazaxıstan hökuməti Azərbaycan hökumətinə nota verirsə, bu ən azı dövlətin üçüncü, dördüncü şəxsinin bu notadan xəbəri olur. Bəli. Yəni, hər şey gedib prezidentin qulağına pıçıldamalı deyirlər ki, yoldaş prezident və filan məsələ filan o. Dövlətin üçün, Xarici İşlər Nazirinin xəbəri olur. Doğrudan Xarici İşlər Naziri bir telefonu götürüb zəng vura bilmirmi ki, qardaş, bu nə məsələdir? Niyə belə edirsiniz? Yəni, hər şey üçün belə deyək, haradasa bir sıra verməni jurnalisti nəsə yazmalıdır, Xarici İşlər Naziri ona cavab verməlidir. Xarici İşlər Nazirinin işi bundan ibarət deyil, dövlətə nota verilibsə, indi yəqin ki, o notada da belə deyək də, söz gəlişi redaktor olunmuş bir nəsə cavab yazırlar ki, bu məsələ araşdırılır filan və yəqin ki, bir cavab. Amma bunu götürüb bir zəng eləyib öyrənmək olur ki, qarşı nə baş verir? Bu vətəndaş 4 ildə Azərbaycandan niyə çıxa bilmir? Qazaxıstan, indi baxın da bu adam milliyyətçi Azərbaycanlıdır, Azərbaycan vətəndaşıdır. Amma bunu, sən Allah onu bura burax gəlsin deyən Qazaxıstan dövlətidir. Nəsim müəllim, həm də bu adam Fikrət İbrahimov kimdirsə, bunun gücünü tapmaq lazımdır ki, bunun gücü özündə deyil. Kimsə yuxarılardadır ki, buna görə Ali Məhkəmənin elə bil ki, Biz o şeyləri araşdırma hektarında deyilik. Biz deyirik ki, biz, yəni 4 il ərzində hər şeyi qoymuşuq ya, polkasına da, nədir? Bütün dedikləri şeydən keçmişik. Sübut eləmişik ki, bizim ona borcumuz yoxdur, borclu odur. Qaçıb gizlənən də Fikrət İbrahimovdur, oğru da odur, cinayətkar da odur, axtarışda olan da odur. Biz hamısını sübut eləmişik. Bundan sonra da məhkəmə hakimləri,
və yaxud hansısa hüquq mühafizə orqanları onunla əlbir olub nəsə işlər görürlərsə, onda hansı qanunçuluqdan, biz sivil ölkədə, qanuni ölkədə yaşamırıq. Buna şübhə yaranır. Ona görə bizim səsimizi, yəni siz jurnalistlər də bəlkə qaldırın, çatdırın ölkə başçısına, aparıcı dövlət məmurlarına ki, buna bir tədbir görürsün, bu dərəcədə bir abırçılıq olmaz. Bəs Hakim bəyim, haqqında ittiham səsləndirdiniz, oğru dediyiniz, cinayətkar dediyiniz və əlimizdə bu sənət var, axtarışa verdiyi, Qazaxıstanın axtarışa verdiyi bu adamın arxasında Pirallahı rayon məhkəməsində hüquqların, qanunlarımızın belə bir şəxsi müdafiə eləməsindən mən utandıram. Allah sizi utandırsın, ona imza atanlar. Çox utanç. Yəni biz qanunlardan ötürü savaşırıq. Bu Nəsim müəllim qazi jurnalisti canını qoyub qanunlardan ötürü. Savaşıb qanunlardan ötürü, atributlarımızdan ötürü. Biz qanundan ötürü, ərazi bütövlüyümüzdən ötürü. Nə bilim, bax bu qanunlardan ötürü savaşırıq ki, və bu gün o qanunları gətirirsiniz iş adamının nahaq yerə üzərində tətbiq edirsiniz və həm də Qazaxıstan kimi bir dövlətin Azərbaycana nota təqdim etməsi Nəsim müəllimin sözü olmasın, ən azı yuxarılarda bir üçüncü, dördüncü adamlar bilir ki nota göndərir, nota sıradan bir iş deyil, amma o boyda göndərilən nota bir fikrət İbrahimova siz qurban verirsiniz. O qanunları atırsınız Fikrət İbrahimovun ayaqlarının altına. Bilmirəm, öz ayaqlarının altına. Çirkin maraqlarının. Yoxsa çirkin maraqlarınızın o pulun o pulu siz deyə bilməzsiniz. Baxırsınız, elə iki gün, üç gün bundan qabaq generallar həbs oldu. İndi bizə redaksiya bir məlumat daxil oldu. İki gün qabaq həbs olunan generalların biri infarkt keçirib Dövlət Təhlükəsizlik Xidmətinin hospitalındadır, yerləşdirib. Sizlər də yəqin ki, o günü az qalıb. Yəni bugün Gömrük Komitəsidir, Əmək və Sosial Müdafiəsi Nazirliyidir, Müdafiə Nazirliyidir, bir çox Maliyyə Nazirliyidir, yeniliklər var, amma növbə sizə də gələcək. Hamınıza gələcək və qanunlar qarşısında cavab verəcəksiniz. Müraciətiniz varsa, buyurun, bax, Cənab Prezidentə müraciət edin və siz... Cənab Prezidentə müraciət eləmişəm, həm elə biz birinci versiyiz, Prezident Mehriban xanıma da müraciət eləmişəm. Yəni, indi də elə Apellyasiya Məhkəməsinin sədri Mübariz müəllimə və işə baxacaq Fuad Taşınski cənablarına müraciət edirəm ki, işə düzgün baxın. Mən demirəm ki, mənim xeyrimə kimi düzgün baxılsın. Artıq bu iş barəsində qərar var. Ali məhkəmənin qərarı var. Buna bir en 200-300 qərar olamaz ki, qanunla əyən bu varsa başqa qərar ola bilməz. Onda bu qərar, onda bu ali məhkəmə bu qərarı veribsə, ona qarşı sən necə qərar verə bilərsən? Yəni, Fuad Taşınskıdan da xahişimiz odur ki, işə düzgün yanaşsın, düzgün münasibət bildirsin. Fuad Taşınskı da yəqin, inşallah o da Fuad müəllim, Yasamal məhkəməsində işləyəndə nüfuzunu qoruyub saxlamış hakimlərdəndir. Yəqin ki, inşallah. Və həm də Nəsim müəllim, qanunlar dövlətin, vətəndaşlarının bir abrıdır, həyasıdır. Yəni, qanunu olmayan... Bizdə qanun şah deyil, şah qanundur. Ya hansısa Pirallaha hakimi qanundur. Ya Pirallahını elan eləyəcək, azad iqtisad izona. Yox, biz ki, hansısa bir dövlət xeyrinə olsa qərar, nəyinsə ki, onu yenə anlamaq olur. Bir dənə oğruya görə bu qədər bir abrıçılığa gedmək olar. Bu şey ədəb məsələsidir. Dəvcə, hər şeyin bir təhəri var axı. Bir dənə oğrunun çirkin maraqları naminə. Olmaz, bu dərəcədə olmaz. Artıq hər şey sübuta getirilir və hər şey qorunub öz qolqasındadır. Məlum olmayan heç bir məsələ qalmıyor. Bundan sonra nə əd qoyursan, bir məhkəmə... Məsələ artıq sakin Ağayevin hüquqlarının pozulması deyil. Pirallahın bir hakimi Qazaxıstan dövlətinin hüquq sisteminə meydan oxuyur ki, xeyr sən düzgün qərar... Elə buranın da deyil, Ali Məhkəmə qərarına meydan oxuyur. Bu kimdir belə? Nədər Ali Məhkəməni yazıb da öz qərarında, hamısı yazılıb burada. Sonuna qarşı nədər qərar çıxar? Və biz də bilməyə bilməz də, biz bunu qoymuşuq işin içində ki, bax, bu barədə o qoyulan suallar bərisində artıq Ali Məhkəmənin qərarı var. Bəlkə də özünə əziyyət verib olmalıyım. Bundan sonraki mərhələdə beynəlxalq məhkəmələrlə dövlətlər arası... İnşallah o həddə yalan çatmaz yəqin ki. Ən yaxşı bir vəkillər tapmaq lazımdır.
yine yoluna kalıp ki beynəlxalq arenaya çıkmak ve onda da koy bu Avropa Məhkəməsində dedikdə orada biraz uzun müddət baxılır, ancaq istəyirik ki, öz məsələlərimiz sivil dövlətdə yaşayırız, öz məsələlərimizi elə burada həll edir. Niyə üçün? 4 ildir vaxtınız gedir, ustad 4 ildə burada vaxt gedir. Biz inanırıq ki, yəqin ki, hüquqlarınız tam bərpa olunur. Qanun sizin tərəfinizdədir, Allah sizin tərəfinizdədir. Yəni, İnşallah. Bunların tərəfində rüşvətdir, korrupsiyadır, o da ki, yəqin ki, korrupsiya qarşı mübarizə bunların daxilində çıxar. Nə deyək, ümidimiz Azərbaycan yeganə ölkədir ki, burada qanunlar işləmir, burada qarışlar işləyir. Nəsim müəllim, nə deyirsiniz? Allaha ümid eləmək lazım. Qarışdan ümid yaxşıdır. İnsanları o həddə gətirib çıxardılar, çox təəssüflər. Əlavə nəsə suallarız, Nəsim müəllim? Sakin müəllimə, sən müraciətiniz var. Suala cavabı 25-i görəcəyik. Biz də buradan səsləri cənab prezidentə, ölkə rəhbərinə, hər halda ölkə rəhbərini də maraqlandıran, narahat edən o qədər suallar var ki, düzdür, biz vətəndaş olaraq prezidentdən həm xahiş, həm tələb edirik ki, prezidentimiz olaraq belə məmurları cəzalandır ki, Qazaxıstanda belə bir iş adamını itirmək və yaxud da ki, Rusiyada, Azərbaycanda iş adamını incitmək olmaz. Ona görə də xahiş edirik cənab prezidentdən bu məsələrin həlli ilə bağlı əlindən gələni əsirgəməsin və aidiyyat orqanlara tapşırıqlar versin. Sakin müəllim, sözünüz varsa, yekunlaşdıraq. Hə, yekunlaşdıraq, çox sağ olun. Mən də bir onu deyirəm ki, imkan dərəsində dövlət məmurları, ölkə başçısı, ölkə rəhbərliyi bu işə, bu işi nəzarətə götürsünlər ki, düzgün baxılsın. İspansiyada bir gələn, harisa 25-dən sonra bir veriş eləyərik, deputatlardan birin xahiş eləyərik, hüquqşünaslardan bir vəkil, Avropa Məhkəməsində qalibiyyət əldə edən vəkillərdən biri çağırır. Mən təkif eləm ki, indidən... Pis proqnoz verməyək, bəlkə elə 25-dən sonra sakin məmnun olun. Yenə də çıxay, özünə minnətdarlar. Yenə də çıxay, deyək ki, qalib gəldi. Doğru qalib gəldi. İnşallah yaxşı olur. Allah eləsin ki, elə onu qeyd edir. İnşallah elə eləyək, hər halda yenə deyirəm, iş adamı dövlətin aparıcı gücüdür, iş adamları, lokomotiv və belə deyək. Yəni, dövlətin dağıtıcı gücləri bunlardır. Məmurdur bu şeydir, nazirdir, hamısı. Özü üçün də onlar da müəyyən müddət, amma iş adamı həmişə var. Beləliklə, mən sizlə sağolaşıram, dəyərli izləyicilər, verilişimizi bəyənin paylaşın və veriliş haqqında xahiş edirlər bölümündə fikirlərinizi bildirin. Sağ olun, sağlıqla qalın. Sağ olun. Sağ olun.